Sərtləşdirilmiş karantin rejimi tətbiq edilən şəhər və rayonlarda bugündən kafe, restoranların, ictimai iaşə obyektlərinin fəaliyyətinə icazə verilib. Saat 9:00-dan 22:00-adək icazə verilən fəaliyyət dövrü ərzində həm obyektlər, həm də müştərilər üçün qaydalar müəyyən edilib. Bakı Şəhər Baş Polis İdarəsi paytaxtın müxtəlif rayonlarında bu qaydalara əməl edilməsinə nəzarət məqsədi ilə tədbirlər keçirib. Sərtləşdirilmiş karantin rejimi tətbiq edilən şəhər və rayonlarda bugündən kafelərin fəaliyyətinə icazə verilib. Səhər saat 9:00-dan axşam saat 22:00-dək davam edən fəaliyyət dövrü ərzində obyektlər, həmçinin müştərilər üçün müəyyən qaydalara əməl etmək tələbi qoyulub. Bakı Polisi, Bakı Şəhər İcra Hakimiyyəti və Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi bu qaydalara əməl edilməməsi ilə bağlı reydlər keçirib. Reydlər zamanı qaydalara əməl etməyənlər barədə inzibati tənbih tətbiq edilib. Keçirilən tədbirlərdə əsas istiqamət diqqət ona yönəlib ki, hər bir vətəndaş mövcud qayda və tələblərə əməl etsin. Bu qayda və tələblərə əməl etməyən şəxslər barədə qanunvericiyə uyğun müvafiq tədbirlər görünür. Və əsas iş bu günlər diqqət ona yönəlib ki, hər bir vətəndaş, hər bir sahibkar mövcud norma və qaydalara əməl etsin. Və riayət olunması ilə bağlı iş aparılır və vətəndaşlar maarifləndirilir, bildirilir ki, Nazirlər Kabineti yanında operativ qərargahın hansı qərar və tövsiyələri var və ictimai iaşə obyektlərinin hansı qaydalar qorunmalıdır, hansı qaydalar gözlənilməlidir, onlarla bağlı təlimatlandırma aparılır. Qapalı yerlərdə, üstü bağlı dörd bir tərəfi açıq, eyni zamanda hava axını olan bir tərəfi bağlı, üç tərəfi açıq yerlərdə ictimai iaşə obyektlərinin, restoranların, kafelərin fəaliyyətinə icazə verilir. Xətai rayon polis idarəsinin ictimai təhlükəsizlik şöbəsinin rəisi polis polkovnik leytenantı Bayram Mirzəyev. Hər vaxtınız xeyirli olsun. Zəhmət olmasa restoranda qaydalarla bağlı bizə bir tanış eləyərdiniz məsləhətlərlə bağlı. Maskaları müştərilərə təqdim edirik. Spirtdən istifadə edirlər, yaşlı salfetkalardan istifadə edirlər, ərə məsafəsindən istifadə edirlər. Hər bir geyinik şəraitlərə rəyat edirik. Ara məsafələri 1 metr, 1 metr. Ara məsafələrini düzmüsünüz? Bəli, bəli, 1 metr. Kabinetlərin işləyir. Kabinetlər xeyir işləmir, qətin. Bağlıdır ümumiyyət. Bəli, bəli, bəli. Müştərilərə necə, yəni kabinetdə fəaliyyət göstərirsiniz? Xeyir, xeyir, xeyir. Müştərilər əməl eləyirlər qoyulan qaydalara. Rəyət eləyirlər, bəli. Qoyulan qaydalara rəyət eləyirlər.